Qazax rayonunda fırtına nəticəsində çox sayda ağaclar aşıb, dam örtükləri dağılıb. Avtomobil yollarını aşan ağaclar və düşən dam örtükləri təhlükə yaradıb. Həmçinin bəzi ərazilərdə elektrik xətləri sıradan çıxıb, elektrik enerjisinin verilməsi dayanıb. Evdə oturmuşdum, axşam saatləri idi, möhkəm külək əsdi, güclü külək əsdi. Maşın da evdə idi, həyətin, zanyanın qabağında. Maşın da hal-hazırda görürsünüz, nə vəziyyətdədir. Evin dam örtüyü, yəni təmiz demək olar ki, təmiz yox vəziyyətindədir. Düşdü qarajın üstünə, qarajın üstünə də atamın maşının üstünə düşüb. Yəni bərbat vəziyyətdədir. Yəni budur, binanın üstündən düşübdür. Bəzi bütün yəni bərbat vəziyyətdədirlər buralar. Güclü külək Gəncədə də dağıntılar törədib. İri gövdəli ağaclar avtomobillərin üzərini aşıb. Binaların dam örtükləri uçub. Milli hidrometeorologiya xidməti tərəfindən Respublikamız üçün və xüsusilə də qərb bölgəsi üçün verilmiş xəbərdarlığa əsasən iyun ayının 20-sindən 23-ünə də qeyri-sabit hava şəraiti keçəcəyi bildirilmişdir. Qeyri-sabit hava şəraiti güclü küləklə müşahidə olunmalı idi. Qərb bölgəsində Qazax, Ağstafa, Tovuz rayonlarında küləyin sürəti 28-30 metr saniyə çatmış. 19 radələrində isə Gəncə şəhərində güclü külək özünü göstərmişdir. Milli Hidrometeorologiya Xidməti bu gün və sabah ölkənin bəzi rayonlarında gözlənilən küləkli hava şəraiti ilə bağlı narıncı və qırmızı xəbərdarlıq elan edib. Xaliq Qurbanlı, Sadiq Məmmədov, Səbuhi Vakifoğlu, AzTV Xəbər.